Allah, Allah. Mehmet Bağır Mensur'un da ruhu şad eylesin. Bir niyeti o bu gece inşallah. Zerreş gem hami ağa hola bilmez vallah. Kohere nav binip çence sala bilmez vallah. Alem Adem'i Halik yaradı beş güzde. Eşka cer olmasa alem kala bilmez vallah. Gülistan'da bu kadar güller açır rengarenk. Silveye eşk edicar ne aça bilmez vallah. Bir cezbedi ki nuşi de var, nişi de var. Lezzetini bilmez her kim, dada bilmez vallah. Sattılar Yusuf'in nalçize mezemmet eleme. Qəşət diqqət eləyəsən, kef eləyəcəksən. Sattılar Yusuf'in alçizə məzəmmət eləmə. Qiymətini bilməsən yaxşı sata bilməz vallah. Ta qiyamət bu cəmaət gər əbayə bürünə. Heç biri alə əbə adlana bilməz vallah. Sən qiyamət bu cəmaət gər əbayə bürünə. Heç biri alə əbə adlana bilməz vallah. Analar həşrən kimin Həzrəti Məryəm gətürə. Analar həşrən kimin Həzrəti Məryəm gətürə. Biri Zeynəb xanıma oxşaya bilməz vallah.